Demək, bu gündən başlayırıq insert menüsündən pivot table bölməsinə. Pivot table nədir, nə üçün istifadə olunur, hansı hallarda istifadə olunur, ümumilikdə onlardan danışaq. Baxın, ilkin olaraq deyim ki, pivot table haqqında ilkin anlayışlar olacaq. Yox. Burada nə yazılıb? Yazılıb ki, burada kimi böyük məlumat bazasına baxmaqla aşağıdakı suallardan hansına dərhal cavab verə bilərsən. Mahiyyət etibarilə biz bunların hər birini keçdiyimiz üsullardan eləyə bilərik. Qısa müddət ərzində olmasa da müəyyən müddət ərzində. Birinci sual nədir? Ən çox əmək haqqı fondu olan departament hansıdır? Bunu, yəni belə deyək, hər bir departament üçün fərz edin ki, bunu biz indiyənə qədər keçdiyimiz yollarla həll edəsə olsaq, necə eləyərik? Hər bir departament üçün əvvəlcə departament adlarını unikallaşdırmalıyıq. Sonra hər bir departament üçün ayrı-ayrılıqda əmək haqqı fondu formalaşdırmalıyıq və sonra onların içərisindən maksimumu çıxartmalıyıq. Yəni kifayət qədər vaxtımız getmiş oldu burada. Aha, keçdik ikinci suala. Mühasiblərin əmək haqqlarının cəmi ümumi əmək haqqının neçə faizidir? Mən əvvəlcə nə etməliyəm? Mühasiblərin əmək haqqlarını tapmalıyam, sonra ümumi əmək haqqını tapmalıyam, sonra onun belə deyək, ümumi əmək haqqında hansı faiz olduğunu tapmalıyam. Bir neçə etapdan sonra mən buna nail ola bilərəm. Üçüncü sualımız isə insan resurslarının idarə edilməsi departamentinin neçə qadın personalı var? Bu digərlərinə nisbətən daha tez yerinə yetirən əməliyyatdır. Amma istənilən halda biz bu sualların üçün də pivot table vasitəsilə hansı ki bildiyimiz yollardan dəfələrlə daha tez müddətə edə bilərik. Can yoxlayaq. Misal üçün dedik ki, birinci ən çox əmək haqqı fondu olan departament hansıdır? Dedik, nə etməliyik? Unikallaşdırmalıyıq, sonra hər birinin ayrı-ayrılıqda əmək haqqı fondunu tapmalıyıq, sonra maks funksiyası ilə ən böyüyünü tapmalıyıq. Baxın, bu pivot digər dediyim yolla azı 2 dəqiqə, 3 dəqiqə vaxtımızı aldığı halda pivot table vasitəsilə mən sadəcə ümumi pivot yaradıb, bu sadəcə ilkin anlayışlardır. Departament və maaşı bu hissəyə atandan sonra çox rahat şəkildə buradan qərar verə bilərəm ki, mənim ümumi əmək haqqı fondu ən yüksək olan departamentim hansıdır? Gəlin belə bir sort verək. Aha. Mən buradan çox rahat şəkildə tapa bilərəm ki, mənim ümumi əmək haqqı fondumun içərisində ən yüksəyi hansıdır? İkinci sualım nə idi? Mühasiblərin əmək haqqlarının cəmi ümumi əmək haqqının neçə faizidir? Mən bunu da pivot table vasitəsilə qısa müddət ərzində eləyə bilərəm. Necə eləyərəm? Sadəcə vəzifəni bu hissəyə maaşı olduğu kimi qaldı. Sağ düymənin üzərində klikləyib bu hissədə gəlib. Şov əvvəl hissəsində Grand Total-ın hansı faizin olduğunu seçimini edəndən sonra vəzifələrin. Burada gəlib mühasib vəzifəsində baxıram ki, mühasib vəzifəsinin əmək haqqısı, ümumi mühasiblərin əmək haqqıları mənim əmək haqqı fondumun 4,66 faizidir. Yəni gördüyümüz kimi çox qısa müddət ərzində pivot table-ın hesabatlılığımı təmin edə bilərəm. Üçüncü sualımızı da yekunlaşdıraq. İnsan resurslarının idarə edilməsi departamentində neçə qadın personal var? Burada çox sadə gələrəm. Departamentləri bu hissəyə. Aha. Sonra gəlib bizə lazımdır nə? Gəlin etap-etap baxaq. İnsan resurslarının idarə edilməsi departamentində neçə qadın personal var? Cins bölməsini mən əslində filtrə də verə bilərəm, filtrə verməyə də bilərəm və departament yenidən bu hissəyə göndərib buradan qadınlara filtr verərəm. Buradan da departamentdən insan resurslarının idarə edilməsinə filtr verməklə çox qısa müddət ərzində istədiyim məlumatı rahat şəkildə əldə edə bilərəm. 42 nəfərdir. Deməli gördüyümüz kimi pivot table bizim ümumi belə deyək, bu müddətli proseslərimizi qısa müddət ərzində görməmiz üçün Excel-in bizə təqdim elədiyi mükəmməl bir alətdir.